Воздух. Ukraynanın ərazi bütövlüyü uğrunda döyüşən Riyad Ağayevin növbəti döyüş görüntüləri yayımlanıb. Riyad döyüş yoldaşları ilə birlikdə bir müddət əvvəl işğalçı rusların mühasirəsinə düşüb. Atəş altında qalan döyüşçü həmin anları özü lentə alıb. Qeyd edək ki, Riyad Ağayev bir neçə gün öncə Kanal 13-ə ekskluziv müsahibə verib, özünün döyüş xatirələri haqqında danışıb. Воздух. Вылетает.